Salam əziz şagirdlər. Bugünkü video dərsimizdə Azərbaycan dili söz birləşmələrinin ikinci hissəsindən davam edəcəyik. Bu dərsimizdə əsas tərəfin ifadə vasitəsinə görə söz birləşmələri, ismi birləşmələr, ismi birləşmələrin yaranma yolları, feili birləşmələr və onun növləri, feili birləşmələrin asılı tərəflərinin müxtəlif mənalar ifadə etməsi mövzularına toxunacaq. Əvvəla, əsas tərəfin ifadə vasitəsində görə söz birləşmələrinin növləri haqqında danışaq. Deməli, əsas tərəfin ifadə vasitəsində görə söz birləşmələri iki yerə bölünür. İsmi birləşmələr və feili birləşmələr. Əgər söz birləşməsinin əsas tərəfi adlarla ifadə olunubsa, bu ismi birləşmə adlanır. Əgər söz birləşməsinin əsas tərəfi feilin təsriflənməyən formalarla ifadə olunubsa, bu, feili birləşmə adlanır. İsmi birləşmələr. İsmi birləşmələrin əsas tərəfi əsasən adlarla ifadə olunur. Adlar dedikdə isə isim, sifət, say, əvəzlik və zərf nəzərdə tutulur. Nümunələrə baxaq. Dünyanın ahəngi əsas tərəf isimdir. Onlardan ağıllı əsas tərəf ağıllı sifətdir. Uşaqlardan 5-i, əsas tərəf 5-i saydır. Meyvələrin hamısı, əsas tərəf hamısı əvəzlikdir. Və dağlardan yuxarı, burada isə əsas tərəf zərf ilə ifadə olunmuşdur. İsmi birləşmələrin əsas tərəfi mənsubə şəkilçili məslərdə və isimləşərək mənsubə şəkilçi qabil etmiş feili sifətlə də ifadə oluna bilər. Bu zaman yadımızda saxlamalıq ki, həmin sözlər yəlik halda olan sözlərlə əlaqələnir. Nümunələr üzərində buna baxaq. Mənim oxumağım, oxumaq məsdərdir, ım mənsubə şəkilçisi qəbul eləmişdir və mənim yəlik halda olan sözlə əlaqələnir. Şagirdlərin yazması, yazması məsdərdir, mənsubə şəkilçisi qəbul edib və yəlik halda olan şagirdlər sözlə əlaqələnir. Hər kəsin işləməsi. Məsdər hər kəsin yəlik halda olan sözü ilə əlaqələnmişdir və mənsubə şəkilçisi qəbul eləmişdir. Sizin danışmağınız, sinfin oxuyanı. Burada da fikir versək, oxuyan sözü isimləşmişdir, yəni insan anlayışı bildirir və mənsubə şəkilçisi qəbul eləyib, sinfin yəlik halda olan sözü ilə əlaqələnibdir. Uşaqların çalışanı, çalışan feili sifətdir, yenə yəlik halda olan sözlə əlaqələnib. Almaların qızarmışı. Bizim işləyənimiz. Bir məsələyə diqqət eləyək. Bəzi birləşmələr yuxarıda göstərilən birləşmələrə oxşasa da, bunlar ismi birləşmə hesab edilmir. Hansılardır bu birləşmələr? Deməli, dıq üstəgil mənsubə şəkilçili və acaq üstəgil mənsubə şəkilçili sözlərlə yaranan birləşmələr İsmi birləşmə hesab olunmur. Biz bilirik ki, dıq üstəgəl mənsubə şəkilçisi və acaq üstəgəl mənsubə şəkilçisi feili sifət yaranır. Belə feili sifətlərlə yaranan birləşmələr ismi birləşmə hesab olunmur. Belə birləşmələr feili birləşmə sayılır. Məsələn, uşaqların yazdığı, baxırıq, yazdığı dıq üstəgəl mənsubə şəkilçisindən düzəlmiş feili sifətdir. Uşaqların yəlik halda olan sözündən əlaqələnib. Biz bunu feili birləşmə götürəcəyik, ismi birləşmə deyil. Səmədin aldığı bizim getdiyimiz eyni formadadır. Sənin oxuyacağın, burada da yenə baxırıq, oxuyacağın acaq şəkilçisi və mənsubə şəkilçisindən yaranmışdır. Sənin yəlik halda olan sözündən əlaqələnib və feili birləşmədir. Mənim göndərəcəyim acaq feili sifət şəkilçisi və ım mənsubə şəkilçisinin birləşməsinə yaranıb, yəlik halda olan sözündən əlaqələdir və feili birləşmədir. Hamının oxuyacağı, Gülzarın gətirəcəyi, Sizin anlayacağınız bunların hamısı feili birləşmə hesab olunur. Belə bir tapşırığa diqqət eləyək. Hansı ismi birləşmədir? İnsanı anlamaq, əsas tərəf anlamaq məsdərdir. Mənsubə şəkilçisi də yoxdur. Deməli, ismi birləşmə deyil, feili birləşmədir. Kitab dünyası, dünya sözü isimdir. Əsas tərəf isimlə ifadə olunub, deməli, ismi birləşmədir. Mənim gördüyüm, əsas tərəf dıq üstəgəl mənsubə şəkilçili feili sifətlə ifadə olunub. Bayaq da qeyd elədiyimiz kimi, bu birləşmələr feili birləşmə hesab olunur. Kimsə danışmadan,
Danışmadan feili bağlamadır. Deməli, ismi birləşmə deyil, feili birləşmədir. Fərhadın gülməyi. Əsas tərəf gülmək məsdərdir. Mənsub şəxsi qəbul eləmişdir. Və Fərhadın yəli halda olan sözlə əlaqələnmişdir. Deməli, ismi birləşmədir. Dərs ləvazimatları. Ləvazimat isimdir. Əsas tərəf və ismi birləşmə hesab olunacaq. Dağ havası. Əsas tərəf isimlə ifadə olunubdur. Və ismi birləşmədir. Dünən dərilmiş. Əsas tərəf feili sifətdir. Mənsubə şəkildə də qəbul eləməyib. Deməli, ismi birləşmə deyil, feili birləşmədir. Xəstəliklə mübarizə. Mübarizə isimdir. Deməli, ismi birləşmə hesab olunacaq. İndi isə ismi birləşmələrin yaranma yolları haqqında danışaq. İsmi birləşmələr müxtəlif yollarla yaranır. Bu yollar hansılardır? 1. Müxtəlif sözlərin yanaşı gəlməsi ilə yaranan ismi birləşmələr. İkincisi, birinci tərəf qeyri-müəyyən yəlik halda olan sözlərlə, ikinci tərəfi mənsubə şəkil sözlərin birləşməsi ilə yaranan ismi birləşmələr. Birinci tərəfi müəyyən yəlik halda olan sözlə, ikinci tərəfi isə mənsubə şəkilçili sözlərin birləşməsi ilə yaranan ismi birləşmələr. İlk olaraq, yanaşı gəlmə üsulu ilə yaranan söz birləşmələrinə baxaq. Müxtəlif mənalı sözlər adətən yanaşı gələrək məna və qramatik cəhətdən əlaqələnir, nəticədə ismi birləşmə yaranır. Belə birləşmələrdə birinci tərəf, ikinci tərəfi müxtəlif cəhətdən izah edir. Onun əlamətini, keyfiyyətini, sırasını, miqdarını və s. bildirir. Belə birləşmələrin aslı tərəfi, yəni birinci tərəfi, isim, sifət, say, əvəzlik, feili sifət, zərb, qoşmalı söz ilə, əsas tərəfi isə isimləşmiş adlarla ifadə oluna bilir. Nümunələrə baxırıq. Dəri çanta hər iki tərəfdə isimlə ifadə olunmuşdur. Müdrik qoca hər iki tərəf sifətlə ifadə olunmuşdur və burada bir məsələ diqqət edir. İkinci tərəfdəki sifət isimləşmişdir. Beşinci bina, birinci tərəf say, ikinci tərəf isimlə ifadə olunub. Bir neçə cavan, birinci tərəf say, ikinci tərəf sifətlə ifadə olunub, yenə də isimləşmişdir. Həmin adam, birinci tərəf əvəzli, ikinci tərəf isim. Bütün körpələr, birinci tərəf əvəzli, ikinci tərəf isə isimləşmiş sifət. Yuxarı mərtəbə, birinci tərəf zərf, ikinci tərəf isimlə ifadə olunub. Danışan adam, birinci tərəf feili sifət, ikinci tərəf isimlə ifadə olunub. Tarixə aid əsərlər, birinci tərəf qoşmalı isim, ikinci tərəf isə yenə isimlə ifadə olunmuşdur. İkinci üsulla yaranan ismi birləşmələr. Belə birləşmələrin birinci tərəfi qeyri-müəyyən yəlik halda olur. İkinci tərəfi isə üçüncü şəxsin təkinin mənsubə şəkilçisini qəbul edir. Məsələn, kənd həyatı. Kənd qeyri-müəyyən yəlik haldadır. Kəndin həyatı, yəni müəyyən yəlik hala sala bilirik. Həyat isə mənsubə şəkilçisini qəbul eləmişdir. Kitab üzü. Kitab qeyri-müəyyən yəlik haldadır. Üzü, ü isə mənsubə şəkilçisidir. Fikir mübadiləsi. Yenə həmçinin həyat şəraiti, dərs vəsaiti, dünya iqtisadiyyatı bu söz birləşmələrin hər birində birinci tərəf qeyri-müəyyən yəlik haldadır, ikinci tərəf isə mənsubə şəkilçisi qəbul etmişdir. Üçüncü üsul, bəzi söz birləşmələrinin birinci tərəfi müəyyən yəlik halda, ikinci tərəfi isə hər üç şəxsin mənsubə şəkilçisini qəbul etmiş olur. Şəhərin sakini, şəhər. Yəlik haldadır, şəhərin, sakin, i, mənsubə şəkilçisini qəbul eləmişdir. Sənin sözün, ikinci şəxs əvəzliyidir, sözün də ikinci şəxsin təkinin mənsubə şəkilçisini qəbul etmişdir. Mənim fikrim, birinci şəxs əvəzliyidir, fikrim sözü isə birinci şəxsin təkinin mənsubə şəkilçisini qəbul etmişdir. Bizim arzularımız birinci tərəf, birinci şəxsin cəminin əvəzliyi və ikinci tərəf isə birinci şəxsin cəmi mənsubə şəkilçisini qəbul etmişdir. Dostların görüşü birinci tərəf yəlik haldadır, görüşü ikinci tərəf isə mənsubə şəkilçisi qəbul etmişdir. Sizin çalışqanlığınız yenə həmçinin. Dördüncü üsul isə bəzi ismi birləşmələrin yaranmasında müxtəlif şəkilçilər iştirak edə bilir. Yəni bu tipli birləşmələr digərlərinə nisbətən azlıq təşkil edir. Aşağıda verilmiş söz birləşmələrin yaranma üsullarına baxaraq bunu bərabər müəyyən etməyə çalışaq.
hamıdan əziz. Birinci tərəfə baxırıq ki, çıxışlı halda olan əvəzlik sifətlə birləşmişdir. Əli silahlı. Birinci tərəf mənsubiyyət şəxsi qəbul eləmiş isim, ikinci tərəf isə sifətdir. Uşaqlardan bəzisi. Birinci tərəf çıxışlı halda olan isim, ikinci tərəf isə mənsubiyyət şəxsi əvəzlikdir. Əlində qələm. Birinci tərəf yerli halda olan isim, ikinci tərəf isə heç bir şəxsi qəbul eləməyən isimdir. Kosmosa yol, birinci tərəf yönlü halda olan isimdir, ikinci tərəf isə normal, şəkilsiz isimdir. İndi isə feili birləşmələrə baxaq. Feili birləşmələrin əsas tərəfi feilin təsriflənməyən formaları, yəni məsdər, feili sifət və feili bağlama ilə ifadə oluna bilər. Feili birləşmələrin aslı tərəfi isə müxtəlif əsas nissələr və ya qoşmalı sözlərlə ifadə olunur. Nümunələrə baxırıq. Mövzunu təkrar etmək. Təkrar etmək əsas tərəfdir, məsdərlə ifadə olunub, birinci tərəfi isə isimdir. Bu barədə danışarkən birinci tərəf qoşmalı əvəzlik, ikinci tərəfi isə feili bağlamadır. Dünən gördüyüm, birinci tərəf zərf, gördüyüm isə feili sifətdir. Belə bir qeydimiz var. Feili birləşmələrə həm də tərkiblər deyilir. Bu zaman tərkib əsas tərəfin ifadə vasitəsinə görə adlanır. Yəni, əsas tərəf məsdərlə ifadə olunubsa, məsdər tərkibi, burada birinci nümunə məsdər tərkibi olacaq. İkinci nümunəyə baxırıq, əsas tərəf feili bağlama ilə ifadə olunub. Deməli, ikinci nümunə feili bağlama tərkibi. Üçüncü nümunə isə, görürük ki, əsas tərəf feili sifətlə ifadə olunub. Bu isə feili sifət tərkibi adlanır. Yəni, məsdər tərkibi və yaxud da ki, feili birləşmə, feili bağlama tərkibi və yaxud da ki, feili birləşmə, bunlar eyni anlayışlardır. Feili birləşmələrin aslı tərəfi müxtəlif mənalar, məsələn, subyekt, tərz, zaman, yer, kəmiyyət və yaxud da ki, miqdarda deyilə bilər, obyekt, səbəb, məqsəd mənalarını bildirə bilər. İndi nümunələr üzərində bunlara nəzər yetirək. Feili birləşməmiz Kərim danışarkən asıl tərəf Kərimdir. Danışmaq işini görən Kərimdir. Deməli, burada iş görən olur. İş görən isə bilirik ki, feil mövzusundan subyekt adlanır. Yaxşı danışan. Aslı tərəf yaxşı sözüdür. Danışmağın tərzini bildirir. Sabah gedəcəyimiz. Sabah aslı tərəfdir. Gedəcəyimiz zamanı bildirir. Nə zaman sualına cavab verir? Deməli, burada zaman məzmunu bildirir. Biz bunu eyni zamanda sual vasitəsilə də müəyyən eləyə bilərik. Şəhərdə yaşayan, sual versək, harada yaşayan, deməli, məkan anlayışı bildirir, yəni yer bildirir. Xeyli söhbət etmək, nə qədər söhbət etmək, xeyli, deməli, miqdar bildirir və yaxud da ki, kəmiyyət deyə bilərik. Maşınları gətirmək, maşınların aslı tərəfdir, nəyi gətirmək, obyekt anlayışı bildirir. Qorxub ağlayan, nə səbəbə ağlayan, nə üçün ağlayan, niyə ağlayan, səbəb anlayışı bildirir. Gəzməyə gedincə, məqsəd anlayışı bildirir. Dərsimizi dinlədiyiniz üçün təşəkkür edirik.